Salam əziz dostlar, hoş gördük sizleri. Bugün masazırda çox əla bir təklif var. Demek ki, təklif nədən ibarətdir? Qarşıda gördüyünüz ev 73 bin manata satılır. Təcili satılır. 2 sot yarımdan artıq torpaq sahəsində yerləşir. Tam-tamına deyim də sizlərə. 2.8 sot, 280 kvadrat torpaq sahəsində yerləşir evimiz. Bak, qarşıda gördüyünüz darvazada, həyətində də rahat 4-5 maşın yerləşir. Məktəbin yanıdır, marketin yanıdır, dayanacağa yaxındır. Hündür zaboru var, tam da super təmir olunub. Mərtəbələr arasında monolit betondur. Bak, sənəddəki kupçad, yəni, tam bütün sənədləri qaydasındadır. İndi evin arxasına keçək. Arxasında da həyət yanı sahəsi var. Oranı da sizə çəkib təqdim edeyim. Bak, padval hissəsi qurudur. Bütün otaqlara xod qoyulub. Bak, gördüyünüz kimi padval hissəsindən hündür zirzəmisi var. Keçək arxa istiqamətinə. Arxasında da haradasa bir 20-25 kvadrat metrlik həyəti var. Bak, gördüyünüz kimi belə bir həyəti var. Dört bir tərəfdən də ev sıvanıb. Sıvaq işi tam başa çatıb. Ümumiyyətlə, evdə bir qara qəpiklik iş yoxdur. Bütün işler başa çatıb. Sadəcə evin dört bir tərəfi də tam sıvaq olunub. Demək dostlar, bu evlərin qiyməti bazarda 85 min, 90 min manatdır. Bu genişlikdə, bu torpaq sahəsində. Evin də kvadratı haradasa 120-130 kvadrat metrdir. Hər mərtəbə. Hər iki mərtəbə də birlikdə. Birinci mərtəbədə yerləşir qonaq otağı, mətbəx, sanitar qovşaq və dəhliz. Demək, ikinci mərtəbədə isə 3 yataq otağı yerləşir. Bir dəhliz, eyvan və sanitar qovşaq. Qonaq otağı ilə tanış olduq. Bax, burada evin mətbəx hissəsi bütün pəncərlər öz həyətinə baxır. Yəni, küçəyə, qonşuya ya və yaxud da ki, pəncərlər bağlı deyil. Bütün pəncərlər öz həyətinə baxır. Burada birinci mərtəbədə yerləşən sanitar qovşaq, hər iki mərtəbədə sanitar qovşaq var. Bütün kommunallar qaydasındadır. Qaz, su, işıq hər bir kommunal qaydasındadır. Pilləkənin altında qladovka kimi belə bir yer yığılıb. Tanış olduz. Qalxaq hərəkət edəyək ikinci mərtəbəyə. Pilləkənlər çox rahat pilləkənlərdir. İkinci mərtəbədə bizi gözləyir. 3 yataq otağı. Birinci sanitar qovşaqla tanış olaq. Bax, burada belə bir sanitar qovşaqdır, geniş. Dostlar, siz də demək öz mülklərinizin, evlərinizin, kommersiya əmlaklarınızın alışında, satışında bizə müraciət edin. Biz sizə əmlaklarınızda köməkli göstərək. Hər zaman etibar edib güvənə biləcəyiniz bir ünvandır. Güvənə biləcəyiniz bir ünvandır. Rahatlıqla əlaqə saxlaya bilərsiniz, sizlərə əmlakçılarınızı da tam doğru, dürüst xidmət göstərək. Burada da evin sonuncu yataq otağı, bu yataq otağından da eyvana çıxış var. Bir daha qeyd edeyim, sənədi kupçadır, 2 mərtəbəli 120 kvadrat metrdən ibarət həyət evidir. 73 min manata təklif olunur. Ev bundan ibarətdir, sağ olun, salamat qalın.